gün müasirliklə qədimiliyin vəhdəti kimi tanınır. Bir tərəfdə tarix yaşadan binalar, digər tərəfdə isə əzəmətli, müasir görünüşlü məkanlar. Bugün qarşısında dayandığım Bibi Heybət məscidi isə özündə tarix yaşadan məkanlardan biridir. Məscid 13-cü əsrdə Şirvanşahlar dövlətinin hökmdarı Əbil Fəth Fərruxzadın dövründə memar Mahmud İbn Səd tərəfindən inşa edilib. Bu məscidi Fransalı yazıcı Aleksandr Düma ziyarət edərək əsərlərində tikili ilə bağlı geniş məlumat verib. Sovetlər dönəmində Stalin tərəfindən 1936-cı ildə bu məscid partladıldı, bir neçə dəfə partladıldı və üstündən yol bəhanəsi ilə yol tikilməyə başladı. O qəbirlər ki var orada, xanımın qəbri və yaxınlarının qəbri vardı, o yerə çatanda insanlar xəstəliyə başladılar tutulmağa. Mərkəzə xəbər çatdırıldı ki, bəs yol tamamlanmır. O zaman məcbur oldular elm adamlarını, dini xadimləri yığdılar bir yerə, məsləhətləşdilər ki, bəs bu yolun tamamlanması üçün nə etmək lazımdır? Dedilər ki, heç olmasa fikirləşdilər ki, bir arka tikilsin və həmən o qəbirlər arkanın orta sütununun altında yerləşdirilsin. Hətta maşınlar, şəhərə giriş maşınlar və şəhərdən çıxış maşınlar xanımın qəbrinin üstündən keçməsinlər. Məscidin arxitekturasında Şəkidəki Xan Sarayı və Gəncədəki Şah Abbas məscidində olduğu kimi şəbəkə texnologiyasından istifadə edilib. Divarlarda və sütunlarda Kufi və Nəstəiq yazıları ilə dini dualar yerləşdirilib. Bibi Heybət məscidi bir vaxtlar dağıdılsa da, ümummilli lider Heydər Əliyev tərəfindən 1997-1998-ci illərdə yenidən əsaslı şəkildə bərpa edilib. Bura əvvəllər bir minarəli olsa da, təmir bərpa işləri zamanı ikinci minarə inşa olunub və bu minarə Heydər minarəsi adlanır. Heydər Əliyev cənabları hakimiyyətə gələndən sonra inançlı insanlar tərəfindən istənildi ki, bəs bu məscid yenidən bərpa olunsun və tapılsın qəbirlər və inşa olunsun. Heydər Əliyev cənabları qucaq açdı. Bu işin icraya keçməsi üçün, yəni yerinə yetirilməsi üçün əmr verdi ki, bu arka tezliklə sökülsün və yerində qəbirlər tapılsın. Tapılandan sonra yerində məscid tikilsin. Hətta buyurulur ki, Heydər Əliyev cənabları o qəbrin tapılmasından sonra mən özüm gəlin birinci ziyarət edim və ondan sonra başlanılsın tikinti işləri aparılmasına. Bura yalnız bir tikili deyil, tarixlə bugünün kəsişdiyi, xalq yaddaşımızın qorunduğu bir məkandır. Jalə Rızayeva, Əmrah Mərdanov, Telesəhər.